المسائل الأربع ترد مسألة المسألة الأولى لابد أولا أن نتعلم قبل أن نعمل قبل أن ندعو. اتمازدن, اتمازدن, أور... فإذا تعلمنا لابد أن نعمل بهذا الذي تعلمنا حتى يجتمع العلم والعمل. ننصر müttelə öyrəndiyimizə əməl etməliyik ki, elimlə əməl bir yerə toplanmış olsun. Nəam, taallamna ve amelna, la an ned'a ila hada allazi taallamna ve amelna bihi. Əgər biz öyrənərsə və bunu əməl edərisə, bizə vacibdir ki, öyrəndiyimizə və əməl etdiyimizə insanları dəvət edək. Nəam, və la bud minə səbr. Nəsbər avalan aləlm, səm aləl aləml, səm aləl daəva. V 4-cü də bu yolda səbir etməkdir. Səbir həm ilm öyrənməyə səbir etmək, həm əmələ səbir etmək, həm də Allah yolunda buna dəvət etməyə səbir etmək. Nəam, nəsnə hada fi dunya bi izni Allah mücib an əsələt al qabr. Əgər biz bu dünyada həyata keçmiş olarıqsa, inşallah qəbrdə o 3 sala cavab verə biləcəyik. Nəam. Əddəlil alə hadə al məsələl al 4 suresi. Bu 4 məsələyə cavab, yəni e, dəlili də, daha, daha doğrusu, e, əsr surəsidir. Aqsamullah subhanahu va taala bi anna kull kull insan fik husr və istisna min al-khasirin men yati bi hadhe al-masa'il al-arba. Allahu zəlla esra an dicərək buyurur ki bütün insanlar, hər bir insan ziyan içindədir, yalnız bu 4 sinif e, insanlardan başqa. Nəam. Aqsama as-sabr, enqasima as-sabr ila salasati aqsam. Sabr 3 yerə bölünür.

Üçüncü də Allah az və cəllənin insana yazdığı musibətlərə səbir etməkdir ki, məsələn, xəstəlik və acılıq və s. kimi musibətlərə səbir etməkdir. Düzünü Allah bilir.